Ablar görsünüz bana. Ablar ermənilərdi. Cəbhədə məğlubiyyəti qəbul edə bilməyən düşmən zaman-zaman təxribatlara əl atır. Bu gördüyünüz kadrlarda isə düşmən bizim sərhəd xəttinə gəlməyə cəhd göstərsələr də rəşadətli ordumuz düşməni yaxına buraxmayır. Həmin görüntüləri sizlərə təqdim edirik. Ablar görsünüz bana. Ablar ermənilərdi. Gəldilər gəlini bizlə burada sərbət xidmətlərinə. Yaxına buraxmır olacaq. Qarabağ Azərbaycandır.